Türkiye'nin paytaxtı Ankara şəhərində Türk Dövlətləri Həmkara İttifaqları Təşkilatının qurultayı keçirilib. Tədbirdə Azərbaycan Həmkara İttifaqları Konfederasiyasının sədri, Beynəlxalq Həmkara İttifaqları Konfederasiyasının və Pan-Avropa Regional Şurasının vitse-prezidenti, Milli Məclisin deputatı Səhdar Möhbəliyev, Qazaxıstan Həmkara İttifaqları Federasiyasının sədri Satıbaldı Davlet Talin, Türkiye'nin İşçi Həmkara İttifaqları Təşkilatları Konfederasiyasının sədri Ergün Atalay, Qırğızıstan Həmkara İttifaqları Federasiyasının sədri Emil Qızayev, Özbekistan Həmkara İttifaqları Federasiyasının sədri Qudratullah Rafiqov və nümayəndələr iştirak ediblər. İştirakçıları salamlayan Özbekistan Həmkara İttifaqları Federasiyasının sədri Qudratullah Rafiqov Türk dövlətləri arasında həm iki tərəfli, həm də çox tərəfli münasibətlərdən, həmrəyliyə nail olunması istiqamətində görülmüş işlərdən danışıb. Həmçinin təşkilatın yaradılmasının səbəblərindən və əhəmiyyətindən bəhs edib, qurultayın işinə uğurlar arzulayıb. Tədbirdə çıxış edən AİK sədri Səttar Möhbəliyev Türk dövlətlərinin sıx dostluq və qardaşlıq münasibətlərindən, bu istiqamətdə son illərdə ölkə rəhbərləri səviyyəsində görülən effektli işlərdən və təşkil olunan qarşılıqlı səfərlərdən, göstərilən dəstəkdən, əlaqələrin möhkəmlənməsində və inkişafında Türk dövlətləri təşkilatının səmərəli fəaliyyətindən söz açıb. Bildirib ki, son 2 il ərzində Azərbaycan Prezidenti Cənab İlham Əliyev Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi dövlətlərə 20 səfər edib. Qardaş dövlətlərin rəhbərlərinin də həmin dövr ərzində Azərbaycana çoxsaylı səfərləri olub. Dövlət başçıları səviyyəsində təşkil olunan bu cür qarşılıqlı səfərlər, imzalanan sənədlər ölkələrimiz arasında əlaqələrdə yeni-yeni səhifələr açır. Azərbaycan Türk dövlətlərinin iqtisadiyyatına 20 milyard ABŞ dollarından çox sərmayə yatırıb. Artıq birgə sərmayə fondlarının yaradılması prosesinə də başlanılıb. Azərbaycan-Özbəkistan İnvestisiya Fondu və Azərbaycan-Qırğızıstan İnkişaf Fondu yaradılıb. 2022-ci ilin müvafiq devri ilə müqayisədə 2023-cü ilin yanvar-sentyabr aylarında Azərbaycanın Türk dövlətləri ilə ticarət dövriyyəsi 40% artıb. Qardaş ölkələrin həmkara etfaqları səviyyəsində əlaqələrindən söz açan Səhdar Möhbəliyev qeyd edib ki, təşkilat məhsullar fəaliyyəti ilə işçilərin mənafiyinin və əmək hüquqlarının, həmkarlar ittifaqı hüquqlarının və fəaliyyət azadlığının, onun cəmiyyətdə yeri və rolunun səmərəli müdafiəsi üçün səylərimizi birləşdirəcək və həmrəylik nümayiş etdirərək böyük nailiyyətlərə imza atacaq. Tədbirdə Qazaxıstan Həmkara İttifaqları Federasiyasının sədri Satıbaldı Davlet Halinin, Qırğızıstan Həmkara İttifaqları Federasiyasının sədri Emil Qızayevin çıxışları da dinlənilib. Həmçinin Türkiyənin keçmiş baş naziri, Türk Dövlətləri Təşkilatına Ağsaqqallar Şurasının sədri Binəli Yıldırım qurultayda çıxış edərək, AİK sədri Səhdar Möhbəliyev və Türk İş sədri Ergün Atalayın bilavəsində təşəbbüsü ilə belə bir təşkilatın yaradılmasını alqışlayıb və bunun Türk dünyasının həmrəyliyi üçün əlamətdar hadisə olduğunu vurğulayıb, habirə təşkilatın fəaliyyətinə uğurlar arzulayıb. Qurultayda təşkilatı məsələlərə baxılıb. Səs çoxluğu ilə Türk İşin sədri Ergün Atalay, Türk Dövlətləri Həmkarlar İttifaqı Təşkilatının prezidenti, AİK sədri Səttar Möhbəliyev, birinci vitse-prezident, Qırğızıstan Həmkara İttifaqları Federasiyasının sədri Emil Qızayev və Özbəkistan Həmkara İttifaqları Federasiyasının sədri Mavini Bəxtiyar Məhmətəliyev vitse-prezidentlər, Qazaxıstan Həmkara İttifaqları Federasiyasının sədri Satıbaldı Davlet Talin isə baş katib seçilib. Həmçinin Təşkilat Şurasının yeni tərkibi təsdiqlənib. Qeyd edək ki, AİK-in katibi, aparat rəhbəri Həsən Cəfərov təşkilatın baş katibinin mavini seçilib. Həmçinin AİK sədrinin mavinləri Musa Mirzəyev, Aygil Dadaşov, Hikmət Osmanov və Qəzənfər Abdullayev təşkilatın rəhbərliyində ehtiyat üzv olaraq təmsil olunurlar.